Dham + X layihəsi çərçivəsində hazırlamış olduğumuz növbəti video dərsimizə xoş geldiniz. Bundan əvvəlki video çəkilişləri ərzində biz TinkerCAD proqramında 3D modelin hazırlanması, bu 3D modelin 2 ölçülü modeldən, yəni 2D modeldən əmal e olunması və sairə kimi məsələləri aydınlaşdırmışdıq. Bu gün isə bizim videomuzun əsas məqsədi üç ölçülü modellərin printerə ötürülməsi və real çap prosesinin izlənməsidir. Ona görə də bu videonun sonuna mən real çap prosesindən görüntüləri də əlavə etmişəm. Yəni videonun sonuna qədər izləsəniz, çap prosesinin əyani olaraq özünüz müşahidə edə biləcəksiniz. Və beləliklə mən sözü çox uzatmayım. Birbaşa TinkerCADımıza gedək və orada başlayaq proseslə əyani olaraq tanış olmaq. Tincərkada daxil oldum və bu şəkildə əsas səhifəsi açıldı. Burada dizayn bölməsinə daxil oldum. Burada mənim hazırlamış olduğum bəzi dizaynlar var, məsələn, son hazırladığım dizaynım. Açım və burada bir çaq görəcəksiniz bu çarkı burahardan gətirdiyimi keçən videolarda artıq izah etmişdim. İndi isə bu çarkı götürək, kompüterə endirək və onun çap proqramına necə inteqrasiya olunması, yəni göndərilməsinə baxaq. Buradan export dediyimiz zaman Tinkercad mənə OBJ, STL və GLB formatlarını təklif eləyir. Burdan STL seçirik. Yəni məsləhətli formatımız odur, daha çox istifadə etdiyimiz. Lakin bir şey yada saxlayın ki, bu formatların heç biri birbaşa 3D printer tərəfindən dəstəkləmir. Yəni 3D printerlərə bu faylı yetməzdən əvvəl DX dediğimiz başqa bir formata çevrilməli. Və bunu edən xüsusi proqramlar var. Mən onları da sizə göstərəcəm. Əgər faylı yüklədinizsə və sizdə FlashPrint proqramı varsa, faylın üzərinə vurduğun zaman birbaşa FlashPrint ilə fayl açılır. Yox, əgər sizdə FlashPrint yoxdursa, bu zaman nə edirsiniz? İlk öncə FlashPrint saytına daxil olursunuz. FlashPrint download da yaza bilərsiniz. Bu cür yazdığınız zaman Flash Print'in site açılır ve buradan Flashforce.com saytından daxil olursunuz və burdan software bölməsinə gedirsiniz. Software bölməsindən də aşağı düşüb özünüzə uyğun olan e, belə deyək, proqramı yüklüyürsüz. Bizim yükləyəcəyimiz proqram FlashPrint proqramıdır. Bunun üzərinə vurursuz və burada müxtəlif versiyalar çıxır. Fikir verirsinizmi? Linux üçün, Windows üçün, e, Apple üçün və s. Burada bir şey yada saxlayın ki, bu saytda bəzən problem ola bilər. Məsəl üçün keçən həftə mən bu videonu hazırlamağa çalışanda bu sayta girdim və gördüm ki, bu saytdan proqramı yükləmək çünün deyil və yaxşı ki mənim digər kompüterlərdə, yəni liseydə istifadə etdiyimiz digər kompüterlərdə fayl var idi və mən USB flash kart vasitəsilə onları oradan götürüb öz e, kompüterimə atdım və bu şəkildə məsələni həll elədim. Buna görə də siz də məsləhət edirəm odur ki, bu proqramın bir nüsxəsini həmişə ya flash kartınızda ya da harda-sa saxlayın. Yəni ümiyyətlə internetdən yükləyəcəyiniz proqramları internetə etibar etməyin, çünki internet ola bilər, olmayə bilər və başqa səbəblərdən siz bu problemi yaşaya bilərsiniz. Və burada fikir verirsiniz sizə, məsəl üçün məndə FlashPrint 5 var və bunun zip formatında burdadır. Mən proqramı yükləmişəm. Mən proqramı yüklədiyim üçün mən ə, bura gəldiyim zaman, bir saniyə gəl. Bunu bağlayaq. Hə. Mən bura gəldiyim zaman, burada fikir verirsiniz sizə, mənim faylım üzərinə toxunduğum zaman birbaşa FlashPrint proqramının özü ilə açılır. Yəni bu niyə belə olur? Buna görə belə olur ki, artıq mənim FlashPrint proqramım həmin faylı STL formatına görə tanıyır. Əgər sizdə belə olmursa, bu zaman Ctrl+J deyə bilərsiniz Chrome-da, download papkasının içinə gəlib yüklədiyiniz faylı Show in Folder deyib fayla burada baxa bilərsiz. Fayla baxdığınız zaman faylınız artıqdır burada. Sağ düyməni vura bilərsiniz. Ondan sonra ən aşağıda properties, yəni xüsusiyyətlərə girə bilərsiniz. Burdan e, hansı proqramla açılması haqqında options view var. Bunu çeyncəliyib FlashPrinti burada seçə bilərsiniz. Məsələncə məndə FlashPrint seçilidir və ona görə heç bir problem yoxdur. Yəni vuran kimi FlashPrint ilə açır. Bu sizə nəyə kömək eləyir? Vaxtınıza xeyli qənaət eləyirsiniz. Yəni hər dəfə təzə fayl yükləndiyində hansı proqramla açım deyə dialoqlara girmirsiniz. Bu məsələni də həll etdiyimizdən sonra burada bizim flash print burada olmalıdı. Bir dəqiqə. Gəlin bir də üstündə vuraq. Artıq o problem deyil, onun da bir dəfə açılıb. Bəli. Bu şəkildə açdığımız zaman burada no deyirik və İndi isə faylımızın çapı hazırlanması prosesinə baxırıq. Faylımızı çapı hazırlamaq üçün əslində çox böyük işlər görülməlidir, lakin mən sadəlik üçün bütün addımlara keçməyəcəm. Yəni faylı çapa verə biləcəyi ən qısa addımlardan danışmaq istəyirəm sizə. İlk öncə əgər faylı içərədən çağırmaq istəyirsinizsə, yəni proqramın içindən çağırmaq istəyirsinizsə, fayl menyusuna gedib load file seçə bilərsiz. Load file da məsəl üçün zəhruskaya gələ bilərik. Burdan başqa bir faylda məsəl üçün bu krişa faylında götürüb gətirə bilərik bura. Eyni zamanda bunu da deyim ki, bir e, belə deyək, proqram içərisində iki faylla da, yəni iki fərqli faylla da işləmək mümkündür. Yəni bunları da bilmiş olun. Yəni printer çapı hazırlanarkən üzərində bir neçə STL obyektini eyni vaxta yerləşdirib çap eləyə bilirsiz. Bu mümkündür. Və faylın gətirilməsi ilə təqdim olduğumuz zaman daha sonra mən bunu biraz geriə verəcəm çünki bunu mən istəyirəm ki, eee, dəyişdirim yerini bir dəqiqə, bəli. Və ölçülər də böyükdür. Bunları sonra eləyərik. Əslində bu qədər vacib deyil. Gəlin biz əsas işimizə dönək. Burada ilkincə əmin olun ki, printer növünüz machine type burada aşağıdadır. Machine type. Burada crater 3 deyil də bizim istifadə etdiyimiz Flashworks Burada Finder. Ne burada? Finder seçilmiş olsun. Yani burada her bir printerin özünün ölçüler var. Mesela ben Dreamer seçtiğim zaman fikir veriniz, iş sahesinde ölçüler değişir. Bu ne Yani Dreamer'in iş sahası beled. Yani Dreamer'in içerisinde objektler bele yerleşir. Yani ölçüsü, en uzunluğu bu kadardı. Ama bizim istifade ettiğimiz Finder'lerde, mesela bizde bize Finder'di, Finder'in içerisinde bir kutu kimidi Yani bu Finder'in içerisinde dediğimiz nedir? Yani çap başlığının, yani yazma başlığının cazəbləcəyi ərazinin içərisində mən printerin içərisində yəniləm. Yəni elində onu videonun sonunda özünüz də görəcəksiniz. Yəni bu demək istəyir ki, bir şey verin bura. Deyirsiz ki, bu çərçələrdakı haşiyələrdən qırağa deyil obyekt qoyma. Çünki mən oradan qırağa qoyduğunuz obyektləri çap edə bilməyəcəm. Ona görə də bu xəbərdarlığı sizə başdan eləyir. Əgər maşın tipinizi düzgün seçilibsə, ondan sonra digər əməliyyatlara keçə bilərsiz. Bunun üçün qırağda olan əməliyyatlarla gəlin ilk öncə tanış olaq. Bu arada ekranı gəzdirmək üçün əgər mausun çərxini fırladırsınızsa, irəli geri gedir siz mausun sağ düyməsinə basıb mausu hərəkət etdirirsiniz də yerində fırladırsınız müstəfnini. Mausun sol düyməsi isə hər zaman olduğu kimi seçmək üçündür. Bunları da deyək. İlkincə move əmri var burada move. Bir şey yadda saxlayınca, əgər obyekt seçilmirsə bu əmrlərin heç biri də işləmir. Çünki move əmri hansı obyekti tətbiq olunacağını bilmək istəyir. Yəni mən hansı obyekti hərəkət etdirmək istədiyimi proqrama əvvəlcədən göstərməliyəm. Bundan sonra move əmrini seçdikdən sonra ikinci əmrimiz rotate əmridir. Rotate əmrində çox zaman bu oxları görürsüz və başlayırsınız obyekti bu oxlarla fırlatmağa, amma mən bunu etməyə həqiqətən məsləhət görmürəm. Çünki əgər obyekti fırladacaqsınızsa, burada bucaqlar var. Bir bucaq girin, məsəl üçün 90 dərəcə fırlat deyin. Məsələn fikirlərin 90 dərəcə fırlandı. Veyə 90 dərəcə belə fırlatdın və ya 90 dərəcə belə fırlatdın. Fırlat yəni bu şəkildə fırladın. Veyə burada müəyyən bir bucaq girin, elə fırladın. Yəni əllə bunu qaytlayan fırlatmağa çalışmayın. Ha bu arada yeri necə fırladacaqsınız? Mənfi ilə. Əgər misal üçün deyirəm, burada əgər bunlar siləy, misal üçün mənfi 90 desəm əgər bura, bu obyekt geriyə fırlanır. Yəni müsbətlər irəli fırladır, mənfilər geriyə fırladır. Bu normal bir fiqurdur və bunu mən müstəvidən uzaqlaşdırıram. Mən əsas çax obyektimə fokuslamaq istəyirəm. Ona görə də gəlirəm seçirəm bu obyekti mi bu şəkildə və klaviaturadan delete əmrini seçəcəm amma görünür obyekti seçə bilmədim və indi delete bəli getdi Objekti seçenden sonra delete etmek mümkündür. Ondan sonra burada scale var. Scale neyin yer? Scale objektinizi büyüdüb kiçilir. Yani scale geldiğin zaman objektinizin bölümünde ağ renkli haşeler emele gelir. Bu haşelerden tutarak objektinizi büyüdü bilirsiniz. Misal için sonra move etdik ve objekt geldi. Müstafi üzerinde bu şekilde bir yerini aldı. ə movdan skeldən sonra isə kat var. Kat nə üçündür? Kat əbdyektinizi bir neçə hissəyə bölmək üçündür. Burada katda bir neçə rejim var. Məsələn, bucurlu kəsmək, belə kəsmək, belə kəsmək. Burda fikir verin və ya sərbəst kəsim. Sərbəst kəsim nədir? Yəni siz özünüz bir kəsim müstəfisi təyin edirsiniz və obyekt də həmin kəsim müstəfisinə görə kəsilmiş olur. Sual verə bilərsiniz ki, bəs yaxşı, obyekti kəsmək mənim nəyimə lazım ola bilər? Yəni niyə mən obyekti kəsirəm? Obyekti ona görə kəsirsiniz ki, bəzən elə olur ki, bir elə obyekt olur ki, çox böyük olur. Yəni printerə yerləşmir və bu zaman onu hissə-hissə çap edib birləşdirmək tələb olunur və ona görə də siz kəsmə əməliyyatından istifadə etməli olursunuz. Plus or duplicate əmri var. Duplicateə keçməzdən əvvəllər mən bir qədər obyektimi kiçildəcəm bu şəkildə. Çünki duplicate edə bilmək üçün obyektim bir qədər xırda olmalıdır. Obyekti kiçildim və obyektin indi duplicate hissəsinə gəlirəm. Duplicatedə deyirəm ki, bu obyektdən mənə 10 dənə lazımdır. Deyirəm OK və salam. Bu amburdan 10 dənə hazırlayıb qoyur bura. Və bu bacardığıca bunu printer səhifəsinə yerləşdirməyə çalışır, lakin hər zaman buna nail ola bilmir. Çünki bəzən görə bilərsiniz ki, belədir. Kənarə çıxmalar ola bilər və bunları siz əllə düzəldin və ya əllə düzəldə bilməsanız ki, çox zaman düzəldə bilməyəcəksiniz, çünki bu ideal şəkildə hesablayır bunları. Düzəldə bilməyəndə təbii ki, eyniilik ölçüləri azaldırıq. Və bu da belə, məsələn, ikinci dəfə OK vurdum, artıq 20 dənə oldu. Məsələn, burada Ctrl Z vuraq, obyektimiz təzədən qayitsın yerinə. Ondan sonra auto, ə, deməli, layout all Auto layout ol nə deməkdir? Burada digər bir neçə obyekt varsa, bu auto auto layout onları bir yerə belə deyək, intizamlı şəkildə yığır. Məsələn, duplicate bölməsinə gəlirik və 10 demirik, məsəl üçün 7 deyək, 7 dənə obyekt deyək və o okay qeyd edək. 7 dənə obyekt var. İndi mən 7 obyekt üçün auto layout vurduğum zaman OK deyirəm. Bu 7 obyekti printerin içərinə elə yerləşdirməyə çalışır ki, yəni bunlar maksimum şəkildə bir-birərlə maneə olmasınlar. Yəni bu məsələni həll etmək üçün var bu rejim, yəni auto layout rejimi bunun üçündür. Bundan sonra burada support var. Hə, mən sizə supportu göstərmək üçün başqa bir şey etməliyəm. Support nə deməkdir? Support nəyə lazımdır? Support dayaqdır. Dayağı nə zaman qoyuruq? İlk öncə bunu başa düşək. Şey. Dayağı o zaman qoyuruq ki, əgər obyektimiz Bələdiyyə. E, məsəl üçün dayağı bunu da qoyuyaq. Hətta gəlin dayağı göstərmək üçün mən sizə e, digər obyektimizi açım. Lot file, məsəl üçün burdan kirişa obyektini gətirək və bu şəkildə bunu bura qoyduq. Məsəl üçün mən bu obyekt üçün dayaqlar, sport seçsəm, sportun iki forması var. Yadda saxlayın, yəni ağaç şəkilli sport var, bir də düz sport var. Buların fərqi nədir? Ağaç şəkilli sport mən daha çox məsləhət gördüyüm sport növüdür. Düz sport isə, yəni istəyə bağlı olaraq istifadə edə bilərsiz. Çünki ağaç şəkilli sportu, yəni dəstəyi daha rahat idarə etmək olur. Məsələn, burada post diametr, bir də base diametr var. Bu nə deməkdir? Yəni ağacın gövdəsi base diametrdir. Yəni hər hansı bir ağacın gövdəsi olaraq, yəni aşağı hissəsi. Məsələn, bunun bu kök hissəsi sebestiya diametrdir. Yuxarı hissəsi isə təbii ki, post diametrdir. Yəni bunları özünüz seçirsiniz. Yəni məsələn aşağı hissədə hansı qalınlıqla başlasın, yuxarıya doğru hansı qalınlıqla getsin deyə. Yəni burada seçim çoxdur. Ona görə də mən autosport deyirəm və ağaç şəkilli belə deyək sporlarımı atmağa çalışıram. Məsələn, sport dedim. Deyir ki, bu obyekti təşkil etmək üçün mənə sport lazım deyil. Deyirəm, yaxşı, lazım deyilsə, o zaman gəlin görək mən bu obyektdə sport lazım olsun deyə nə edə bilərəm? O əvvəlcə keçirəm rotate-ə. Yəni rotate burdaydı, burada. Protekta x oxu, deməli y oxu üzərində bu obyekti 190 dərəcə, bir də 90 dərəcə fırladıram. Və obyekt bu şəkildə bir tərəfi göydə qalır. Qoyun qalsın, elə belə olmaq daha yaxşıdır. Ondan sonra gəlirəm bura, yenə də keçirəm deməli sport bölməsinə. Buradan sonra deyirəm avto sport və buyurun. Yəni ki, sport dediyimiz şey əslində bu imiş. Baxın görürsünüzmü? Yəni ki, obyektin e, belə deyək bir növ rahatça polinə bilməsi üçün ona özü dayaqlar əlavə edirəm. Məsələn bu nə idi? Deməli bu ağaç şəkilli suportdur. Yəni mən linear suporta da keçə bilərəm. Yes deyəy buna. Linear suporta keçdik və avto suport və buyurun. Bu şəkildə də belə bir şey eləyir. Yəni ki, demək olar ki, hər yeri suportla örtür. Ona görə də mənim məsləhətim yenə deyirəm ki, ağaç şəkilli suportdur. Və burada bir şey də nəzərə alın ki, bəzən ola bilər ki, siz İnsani bazarlarınızı istifadə edərək heç sporta heç addım yeymirsiniz. Soruşa bilərsiniz ki, bu necə olur? Bu belə olur ki, məsəl üçün mən bilirəm ki, bu obyekti məsələn bu şəkildə fırlada bilsəm əgər, məsələn rota edəyək. Məsələn mən bilirəm ki, bu obyekti məsələn bu şəkildə بابا belə fırlatsam, o belə Ondan sonra müstəfiəyə yaxınlaşdırsam və bundan sonra bu müstəfi üzərində oturacaq və heç bir suporta ehtiyac duyulmadan çap olunacaq. Yəni təbii ki, burada mən sport vurduğum zaman proqram özü avtomatik buraya sport əlavə edəcək. Fikir verirəm? Əlavə elədi. Amma mən misal üçün bir insan olaraq bilirəm ki, arxa şəkildə çaplardaz. Sport önəmli deyil. Yəni ki, sport olmadan belə bu arxa çap etmək mümkündür. Ona görə də belə məsələlərdə diqqətli olun və çalışın ki, sizin qərar verdiyiniz son nəticə olsun. Ə supportları da göstərdiyimə görə mən əsas obyektimə qayıda bilərəm. Yəni load file deyim və mənim burada əsas obyektim hansı idi? Çaxı idi. Çaxı götürdük və open dedik. Çaxımız gəldi. Bundan sonra, eee deməli, burada 2 məsələ daha var. Mən bunlara istəmirəm keçim, amma hər halda istəyirsinizsə biz bura keçə də bilərik və ya keçməyə bilərik. Bunlar onsuz da sizin gündəlik olaraq istifadə etməyəcəyiniz məsələlərdir. Məsələn, mən bunu bura yerləşdirirəm. Fikir verin, bunu bura da yerləşdirirəm. Bura da yerləşdirəm. Bunlar nədir? Bunlar bir növ köməkçi dayaqlardır. Yəni deyə bilərsiniz ki, nə ehtiyac var. Məsələn, bəzən ola bilər ki, elə zərif obyektlər çap edirsiniz ki, indi məndə burada çark olduğu üçün bunun üçün bir əhmiyyət yoxdur. Elə zərif obyektlər çap edirsiniz ki, bu zərif obyektləri kənardan tuta biləcək müəyyən bir də əlavə dəstəyə ehtiyacınız olur və bu zaman da artıq siz bunu Ə də belə təşviq etməli olursunuz. Məsələn burda bunları dəyişdirə bilərsiniz. Hansı 2-dir burada 1 mm qoyaram. Burada base-ə 15, məsəl üçün base-ə 15 dedik. Məsəl üçün base-ə belə deyək 150 deyə bilərik, yox deyə bilmirik. Məsəl üçün 95 deyək və batımı belə. Fikir verin bura. Fikir verirsiniz, baxın. Belə bir şeydi. Görürsüzmü? Yəni belə bir köməkçi obyektlər gətirməyə imkan verir. Yəni nəyə lazımdır, artıq bunu sonra özünüz qərarlaşdırarsınız. Mən heçə şəxsən bu dəqiqə bu dediyim köməkçi obyekt lazım olmayacaq. Control Z dedik və bunları çıxartdıq. Bundan sonra artıq çap prosesinin özünə keçə bilərik. Yəni bu kənar paneli bildirsə, deməli fiqur üzərində edə biləcəyiniz bütün əməliyyatları bilirsiniz. Ondan sonra siz slicing bölməsinə daxil oluruq. Bu bölmə iki rejimdə görünə bilər. Buna evlat Burada basic mod var. Basic modda burada böyle görünür. Yani normalde birçoklarınızda bu basic modda açılır. bucür görünür. Ekspert moda vurduğumuz zaman isə belə görünür. Ekspert modun imkanları basic moddan daha çoxdur. Yəni ekspert modunu mən sizə icazə eləyəcəm çünki orada daha çox şeylər eləyə bilirsiz. İlk öncə burada printer hissəsində printer dəyişdirə bilmirsiniz. Niyə? Çünki aşağıdan artıq printerimizi seçmişdik, yadıza gəlirsə. Ondan sonra nozzle size. Bu nozzle size-a da çox müdaxilə eləyə bilmirsiniz. Niyə? Çünki hər bir printerin özünün müəyyən bir Nozzle size olur. Nozzle size nədir? O filamentin çıxdığı başlığın ölçüsünə mən nozzle size deyirəm. Məsəl üçün finderlərdə həmin filament çıxan dəliyin e, belə deyək də ölçüsü 0.4 mm-dir. Bundan sonra deyir ki material type, hansı materialla işləyir? Məsələn bizim printerlərimizə peyha doldurduğumuz üçün buradan da peyha seçirik. Peyhanın bir də endiametr var. Yəni o sapı var orada. Həmin o sapın en kəsinin bir diametri var. Bunu da burada göstərir sizə sora slice profile fine standard fast bu slice profile nədir? Yəni bu dilnəmə əməliyyatını necə aparırsan? Burada slice profile-ı siz artırdıqca, yəni məsəl üçün standard qoyduqca, yəni fine qoyduqca, yəni daha yüksək qoyduqca çap vaxtınıza təsir eləyir. Yəni çap vaxtı uzanır. Burada ən vacib məsələlərdən biri extruderin temperaturudur. Yəni məsəl üçün bizim filamentlərimizin üzərinə siz açıb baxsanız görərsiz ki, orada tap temperaturu 220 dərəcə yazılıb. Amma ekspertlərin məsləhəti deyir ki, həmişə həmin dərəcədən 5 və ya 10 dərəcə aşağı qoyun. Yəni bunu mən də istifadə etmişəm və çox da işə yarandı. Məsələn 220 deyirsə, siz 210 qoyun və heç də peşman olmayacaqsınız buna görə. Burada control mod var. Burada write extruder yazır. Niyə? Çünki folderlərinin çərçivəsində cəmi bir dənə extruder var. Məsələn əgər mən gəlsəm bura və bizdə şey də var. Eee bizim isə də dreamer də var. Məsələn dreamer deal crater 3-də nấm şordonu ilə qarışdırıram. Crater 3. Məsələn mən burada crater 3 gəlsəm, seçsəm, crater 3-də start slicing dediyim zaman profil çirməyimmi? Yəni e, material right, material left. Çünki içində 2 dənə extruder olduğu üçün bu zaman da bulan hər birinin temperaturunu idarə etməli olursuz. Yəni bu məsələlərə fikir verməyiniz e, məsləhətdir. Bu məsələlərdə fikir verməyiniz məsləhət olar. Bəli, dediyimiz kimi öz printerimizə təbii ki, bunu bağlayırıq. İki öncə öz printerimizə Machine Type-dan qaydırırıq və bizim istifadə edəcəyimiz printerimiz Flashforge Finder-dir. Finder, Finder seçdik. Yenə Star Slicing-ə gəlirik. Burada General bölməsi var. General bölməsini çox qurcalamayın türşər demiş. Yəni burada sizə aid olan bir şey yoxdur. Əgər peşəkar deyilsinizsə, xüsusilə bu ə, bölməyə heç toxunmayın. Yəni burada müəyyən olunmuş məsələlər var. Əgər siz ə, heç olmasa 1-50-60 dəfə çap eləməmisinizsə, bu hissələrə toxunmamağınız məsləhətdir. Burada isə hər şeyi təbii ki, başa düşəcəyiniz bir dildədir və buradan dil məsələlərini özünüz tənzimləyə bilərsiniz. Bu arada mən heç ə, öf, belə deyək, proqramın dilindən danışmadım. Onu da göstərdim sizə. Burada File menyusuna gedirsiniz, Preferences-a girirsiniz. Preferences-dan dili ingilis dilindən açıb başqa dillərə çevirə bilərsiniz. Türk dili yoxdur, amma rus və ingilis dilləri təbii ki, var. Ona görə də dir öyrənmək vacibdir. Hər zaman dediyimiz kimi. Belə, burada gəldik start slicing-ə gəldik və burada shells şey shell qatlardır, yəni təbəqələr. Yəni burada qatlarla bağlı bir çox şey edə bilərsiz. Yəni burada hər birinin bir-bir detalarına keçib sizi yormaq istəmirəm. Məsəl üçün shell count 3dür. Shell count nə edir? Yəni fiqurun üzərini bağladığı zaman fiquru neçə layla bağlasın. Məsələn mən shell count-u artırıb 9 da qoya bilərəm. Yəni bu heç bir problem deyil. Məsəl üçün save deyə bilərəm. Amma bu zaman nə olur? Shell count-u artırdığım zaman fiqurun üzərini 9 dəfə belə deyək gedir, sonra bağlayır. Yəni bu ə figurun daha möhkəm olmasına gətirib çıxarır və təbii ki, vaxtı da daha da uzadır. Onu gördüyü elə bunu üç saxlamağınız da məsələ ola bilər. Burada ən vacib məsələlərdən biri, ən vacib məsələlərdən biri, deməli infildir. Infil nə deməkdir? Infil daxili hissənin doldurulmasıdır. Burada vacib olan məsələlərə gəlin bir-bir baxaq. Baxın deyir ki, tab solid layers, üst qatlar bottom solid layers alt qatlar. Yəni fiqurun üst qatını neçə dəfə vurum, alt qatını neçə dəfə vurum? Neçə dəfə vurmaq nəyə deyir? Yəni ki, məsəl üçün bir dəfə e, nozzle gəldi, bütün ərazini işlədi, getdi. Buna birinci layd deyirik biz. İkinci dəfə nozzle gəldi, ikinci dəfə işlədi, getdi. Buna ikinci dəfə getdiyi üçün ikinci təbəqə deyirik belə. Fill density 15%. Faiz. Bu fill density-nizi siz artıra bilərsiniz. Bir şey yadda saxlayın ki, fill density-ni artırırsınızsa, fiqurunuz daha ağır olur, fiqurunuza daha çox filament sərf olunur, fiqurunuzun çap vaxtı daha çox artır. Yəni bunları nəzərdə saxlayın, amma fiqurunuz daha möhkəm olur. Yəni bütün bunların hamısını nəzərə alın. Infill pattern, infill pattern için necə doldurulacağımdır. Məsələn, gəlin heksagon qoyaq və slice deyib buna bir preview-də baxaq. Gəlin görək necə görünür. Məsəl üçün heksagon dedim və indi burada deyirəm ki, məsəl üçün e, slice preview, slice preview-a gəldim və yaxınlaşdım obyektimə bu şəkildə. Burdan bu aşağıdakı oxu geriyə çəkdim. Deyim görüm içinin necə doldurulub. Baxıram, görürəm ki, içini heksagonlar şəklində doldurub. Bir də çox zaman bunu sual verirsiniz ki, bu nədir? Bu yazma başlığının təxmini yerini xarakterizə edir. Deyir ki, yazma başlığı məsəl üçün çapın bu anında burada olacaq. Belə hamsı bir növ sizə modelləşdirir və bunları görməyinizə imkan verir. Burdan e, çıxdıq deməli close preview dedik. Və bundan sonra start slicing-ə bir də girdik və burada məsələn hexagonu açdıq. Məsələn triangle dedik, 3 ölçüsü ilə, üçbucaqlar dedik, yerə səhisi dedik. Biraz yeni gözləyir, aşağıda proses gedir və ondan sonra biz yenə Nəsas preview-ə giririk və bu zaman artıq görürük ki, içərisini necə doldurub, baxın, üçbucaqlarla. Yəni bu artıq sizin seçiminizdir ki, məsəl üçün hansı e, infill pattern sizə daha çox sərf eləyir. Məsəl üçün ola bilər ki, üçbucaqlarla doldurmaq istəyirsiniz, ola bilər ki, heksagonlarla, yəni bu artıq sizin seçiminizdir. Amma bu təbii ki, bunu sonda nə həll edir? Sizin hansı Ə, tipdə bir obyekt hazırlamaq lazımdır. Yəni bu artıq sizə qalmış. Glossy Pro vid eddik və bundan sonra yenə də Solid Sinsinə gəldik. Infill bildik. Infill-də start angle falan bulara toxunmayın. Yəni ki, mən belə bunlara toxunmuram. Yəni bu qədər müddətdə çap edirəm. Support dayaqlar. Dayaqlarda <coughs> liniyardır fikirlərin. Bayaq bunu görmüşdük, bu qrafikdə də var idi. Burada e, tri like ağaç şəkilli və ya liniyar, misal tri like qoyduq. Tri like qoyanda da daha yəni belə məsələlər var, onları tənzimləyirsiniz. Yəni düşsüz olanda və ya russuz olanda özünüz artıq tam olaraq biləyəcəksiniz burada nə var nə yox. Çünki bunların hamısını izah eləmək bu videonun saatlarla çəkməsi deməkdir. Ona görə bunlar hamısını gəli özünüz işlədə, işte işlədə işte praktik olaraq görəsiniz. Rafta geldik. Raft nədir? Raftı biz burada enable eliyirik. Raft nədir? Raft deməli hər hansı bir obyektin altında əlavə bir müstəfnin qoyulmasıdır. Bu yaxşı bir şeydir. Niyə? Niyəsini indi görəcəksiniz. Biz dəqiq bu slicing prosesi bitsin. Və burada biz baxın, fikir versəz görərsiz ki, məsələn, slice preview baxın mənim obyektim budur, yəni çarx obyektidir. Və bu çarx obyektinin altında əlavə bir hissə var. Fikirləyin isə bu tün t hissə. O tün hissə çarx obyektimi bir növ müstəfidən ayrılmaqdan qoruyur. Yəni həmin o raf olmasa mənim obyektim müəyyən bir müddət sonra müstəfidən qopur çıxır. Və bu baş verməsin deyə biz ona raf dediyimiz xüsusi bir əlavə əlavə edirik. Və indi bu e, sonda biz canlı videoda da görəcək, yəni o raf nədir, necə sökülür və necə istifadə olunur, bunları özümüz əyani olaraq görəcəyik. Yenə start slicing-ə gəldik, raftı da bildik. Burada raftın bəzi məsələləri var. Bunlara baxa bilərsiz. Yəni raftın ölçüləri ilə bağlı dəyişikliklər edə bilərsiz. Yəni bura bilisiz necədir? Yəni praktikadır. Yenə yəni, deyirəm ki, siz çap prosesində bunu öyrənirsiniz. Yəni birinci çapınız heç vaxt mükəmməl alınmır. Yəni yavaş-yavaş, işləyə-işləyə daha da uçaməl çaplar yerinə yetirirsiniz. Yəni belə deyək, bir kaset filament bitirməmişsinizsə, çap eləyirəm deməyin. Yəni belə bir şeylər var. Ona görə bu məsələlərə fikir verin. Ə də belə pre extrusion bu məsələlər, yəni ön isıtma falan da burada və divarlar, brim, yəni obyektin bəzi xüsusiyyətləri var. Burada cooling, soyutma məsələləri, bunlar yenə deyirəm toxunmamağınız məsələdir. Advance hissəsi, enable bridge, speed və s. yəni bunlar belə deyək də sizin ə e, idarə edə biləcəyiniz məsələlər deyil. Ona görə də toxunmayın bunlara. Çünki bunların hər birini idarə edə bilmək üçün müəyyən bir experience lazımdır. Ona görə başınızı qarışdırmayın. Məsələn, şəxsən mən e, deyim 3-lə yaxındı ki, çaplan məşğulam və burada elə mənilər var ki, mən belə toxunmamışam. Yəni toxunmayanda hər şey daha gözəl gedir. Amma elə mənilər var ki, məsələn, məcbur olub toxunmuşam. Görürəm ki, obyektim yaxşıca bölünmür və bunları eləyirəm. Və bunlar da təbii ki, sizin üçün experience deyirik də. Yəni təcrübə deyirik. Bunu da yavaş-yavaş özünüz əldə edəcəksiniz. bulabilirsiniz bunları bitirdiği ve bütün bunları bitirenden sonra ben burada abd deyirəm Slice abd Slice dediğim zaman obyektim artık cx formatına çevrilmeye tam hazır olur cx formatına çevrilmeye hazırdı ve nihayet olarak ben sondan iniyorum burada download save to local deyirəm. save to local'a gelirim ve burada flash kartımı tapıram sağ olsun burada ben flash kartım budu Flash kartımı tapıram və faylıma başa düşə biləcəyim bir ad verirəm. Məsəl üçün gear deyəcəm, çünki o qədər faylı olur ki, orada siz artıq bilmirsiniz ki, nə yazdım burada gear. Hə, siz artıq bilmirsiniz ki, hansı hansıdır. Məsələn gear dedik və ə, sonra bəkə dəyişirəm bu adını, amma bilmirəm, save dedik və faylımız getdi artıq ə, flash kartın içinə. Əgər mən getsəm flash karta, məsəl üçün ə, buna no deyək, onu da bağlayaq ə no yəstədi. Nə yəstəyir yaxı biz sənə? Ə no, görəsən. So. Ə burada gəldik, flash kartıma daxil oldum. Baxın görürsüzmü? Həmin faylım burdadır. Fikir şey verirsiniz, gear. İndi isə bu videonun arxasına növbəti bir video əlavə edirəm. Həmin videoda isə siz çap olunma prosesini əyani olaraq görəcəksiniz və onunla da videomuz bitəcək. Təbii ki, orada mən danışmayacağam. Orda üstünə musiqi gedir. Ə beləliklə videonu söndürmüsüz. İndi bunun ardınca çap gəlir, onu izləyirsiniz. Yəni buna qoşmuşam həm videonu və beləliklə mən sizə indi sağollaşıram, vidalaşırıq və siz nə edirsiniz? O videonu izləyirsiniz və real çap prosesini görürsünüz. Növbəti videomuzda printerin sazlanmasına baxacağıq. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşərəm edərəm. Hələlik. you <small noise>